Hər vaxtınız xeyir, ölkədə və dünyada bu saat olan ən vacib hadisələrə dair xəbərləri təqdim edirik. Mişətənin studiyasında Leyla Səməndə. Azərbaycan ordusu tərəfindən Qarabağ bölgəsində həyata keçirilən antiterror əməliyyatının ilkin mərhələsində Ermənistan silahlı qüvvələrinin səngər, atəş mövqeyi və dayaq məntəqələrində, eləcə də daimi dislokasiya yerlərində əvvəlcədən yerləri müəyyən edilmiş izləmə müşahidə vasitələri legitim hərbi hədəf olaraq sıradan çıxarılıb. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Qeyd edilib ki, Ermənistan silahlı qüvvələrinə məxsus 200-dən artıq optik elektron və müşahidə kameraları bölmələrimizin və mülki sakinlərimizin hərəkətini izləmək, onlara qarşı müxtəlif xarakterli təxribat fəaliyyətləri həyata keçirmək məqsədi ilə qustar üsulla hazırlanaraq 480 kilometrədək təmas xətti boyunca 10-15 və 20-30 metr hündürlükdə quraşdırılmışdı. Qarabağ İqtisadi rayonunda kəşfiyyat vasitələrimiz tərəfindən müəyyən edilmiş Ermənistan silahlı qüvvələrinə məxsus optik elektron və müşahidə kameraları ordumuzun arsenalında olan yüksək dəqiqlikli silahların tətbiqi ilə sıradan çıxarılmışdı. Azərbaycanda müddətli hərbi xidmətə çağırış başlayıb. Bu barədə səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinə məlumat verilib. Qeyd edək ki, Prezident İlham Əliyev fevralın 21-də Azərbaycan vətəndaşlarının 2024-cü il aprelin 1-dən 30-una dək müddətli hərbi xidmətə çağırılması və müddətli hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması haqqında sərəncam imzalayıb. Martın 31-də Sumqayıt şəhəri ərazisində dəniz sahilində uşaq meydinin aşkar edilməsi barədə şəhər prokurorluğuna məlumat daxil olub. Baş prokurorluqdan verilən məlumata görə araşdırmalarla 1984-cü il təvəllüdlü Yeşil Ahmet Turanın Sumqayıt şəhəri Hacı Zeynalabdin qəsəbəsi ərazisində azyaşlı övladını suda boğaraq qəsdən öldürülməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Sumqayıt şəhər prokurorluğunda Cinayət Məcəlləsinin 120.2.9-cu maddəsi ilə cinayət işi başlanılıb. Yeşil Ahmet Turan prokurorluğun qərarı ilə İş üzrə şübhəli şəxs qismində tutulub, hazırda cinayət işi üzrə ibtidai istintaq davam edir. Polis əməkdaşları həftə sonu Xankəndidə qumbara, avtomat və qumbara atanlar aşkarlayıblar. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinə məlumat verilib. Bildirilib ki, keçirilən tədbirlərlə martın 30-unda və 31-də Xankəndi şəhəri ərazisindən 7 ədəd müxtəlif markalı avtomat silahı, 1 tapanca, 2 tüfəng, 4 qumbara, 2 qumbara atan, 5 süngü bıçaq, 1 alışdırıcı, 75 patron darağı, 1870 ədəd müxtəlif çaplı patron və digər sursatlar aşkar olunaraq götürülüb. Həmçinin martın 30-u və 31-də polis əməkdaşlarının ölkə ərazisində keçirdikləri əməliyyat tədbirləri ilə qanunsuz saxlanılan 1 avtomat silahı, 1 tapanca, 2 patron darağı və 37 ədəd müxtəlif çaplı patron aşkar edilərək götürülüb. Türkiyənin növbəti prezidenti Baykar şirkətinin idarə heyətinin sədri və texniki direktoru Səlcuq Bayraqdar ola bilər. Misyas xəbər verir ki, bu barədə The Wall Street Journal nəşri məlumat yayıb. Bayraqdar TB2 pilotsuz təyyarələrini hazırlayan mühəndis Səlcuq Bayraqdar indi qanatası Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanın potensial varisi hesab olunur deyə vurğulanıb. Qeyd olunur ki, hazırda Ərdoğanın qızı ilə evli olan Səlcuq Bayraqdar ölkəsinin ən məşhur ictimai xadimlərindəndir. Nəşr xatırladıb ki, Bayraqdar TB2 pilotsuz təyyarələri Kiyevə gedən Rusiya hərbi karvanlarını partlatmaqla Moskvanın Ukrayna düzənliklərinə müdaxiləsinin qarşısını almaqda əsas rol oynayıb. İspaniyanın Real klubu 27 ildən sonra rekordunu təkrarlayıb. Report xəbər verir ki, Madrid təmsilçisi buna La Liqanın 30-cu turunda Atletiki 2-0 hesabı ilə məğlub etməklə nail olub. Carlo Ancelotti-nin baş məşqçisi olduğu kollektiv ardıcıl 24 oyundakı çempionatda uduzmur. Kral klubu sonuncu dəfə 1996-1997-ci mövsümündə Fabio Capello-nun rəhbərliyi altında belə nəticə qazanıb. Komanda həmin vaxt 16 qələbə, 8 heçəcə əldə edib. Qeyd edək ki, Real hazırda 75 xalla La Liqada liderdir. Belə hörmətli tamaşaçılar, bugünlük bu qədər. Sizsə videolarımızı bəyənib YouTube kanalımıza abunə olmaq unutmayın. Belə də həm videolarımızın daha geniş auditoriyaya çatmasına yardımcı olacaqsınız, həm də xəbərlərimizi vaxtında və operativ şəkildə izləyə biləcəksiniz. Sağ olun, salamat qalın.